Martın 2-sində Bakı Apellyasiya Məhkəməsində 53 gün aclıq keçirdikdən sonra dövlətə xəyanətdə ittiham edilən İslam Partiyasının üzvü olmuş Səbih Hüseynimov ürək tutmasından vəfat edib. Səbih Hüseynimovun ailəsindən Amerikanın səsinə qeyd ediblər ki, Martın 2-sində Bakı Apellyasiya Məhkəməsi Hakim Həsən Məmmədovun sədirliyi ilə Hüseynimov barədə Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmünü qüvvədə saxlayıb. O məhkəmənin qərarına kəskin etirazını bildirdi və bu qərar həm də onun ölümünə səbəb oldu. Səbihi özünü günahkar saymırdı. O, birinci instansiya məhkəməsinin hökmünə itiraz olaraq 53 gün aclıq etmişdi. Həmçinin son 7 gündə quracılıq edib. Martın 1-də aclığı dayandırıb, su və qida qəbuluna başladı. Səbihi bir neçə il əvvəl ürək əməliyyatı keçirmişdi. Səlimov ötən il Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılıb. O, Cinayət Məcəlləsinin 274-cü maddəsi ilə ittiham olunub. İttihama görə Səbih Hüseynimov İran Xüsusi Xidmət Orqanı olan Sepahla əməkdaşlıq edib. Sepah rəhbərlərindən təlimatlar alıb.